Azərbaycanda insan alveri edən 3 cinayətkar qrup zərərləşdirilib. İnsan alveri cinayətkarlarının aşkarlanması və təqsirkar şəxslərin məhkəmə məsuliyyətinə cəlb olunması sahəsində həyata keçirilmiş əməliyyat axtarış tədbirləri ilə 155 insan alveri, habelə insan alveri məqsədi ilə sənədlərlə, qanunsuz hərəkətlərlə əlaqədar 40 cinayət qeydə alınıb. E-medianın xəbərinə görə bu, Azərbaycanın insan alverinə qarşı mübarizə üzrə Milli Koordinatorunun 2020-ci ili üzrə illik məlumatında əksini tapıb. Sənəddə qeyd edilib ki, 2019-cu ilə müqayisədə sözü gedən hüquqa zidd əməllərin sayı 14 fakt və ya 7,5% artması əvvəli illərdə törədilmiş latent xarakter daşıyan cinayətlərin daha çox aşkarlanması ilə əlaqədar olub. Məcburi əmək cinayətlərinin hamısı, insan alveri cinayətlərinin isə 98% açılıb. Onları törətmiş 7 nəfərdən ibarət 3 cinayətkar qrup zərərləşdirilib. Axtarışda olan 23 təqsirləndirilən şəxsdən 10-u tutulub. Xarici dövlətlərdə gizlənən 13 nəfərin aşkarlanıb ölkəyə ekstradisiya olunması istiqamətində hazırda lazımi tədbirlər görülür. İnsan alveri və məcburi əmək cinayətlərinə görə başlanılmış cinayət işləri üzrə 20 şəxs, 17 qadın, 3 kişi təqsirləndirilən qismində cəlb edilib. Məhkəmələr tərəfindən ittiham hökmü çıxarılmış 15 nəfərdən 12-si azadlıqdan məhrum etmə cəzasına məhkum edilib. 2 nəfər şərti məhkum edilib, 1 nəfərin cəzası təxirə salınıb. Hörmətli izləyicilərimiz, növbəti bir videomuzun sonuna gəldik. Digər yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın.